Səsinin eşidilməsinə ehtiyacı olan problemli vətəndaşlar, gününüz xeyir. Lamiyə Çerpanova ilə Yad Xəbər efirdədir. Bir daha xatırladaq ki, hər hansı şikayətiniz olduğu halda bizə 070 209 04 00 WhatsApp nömrəsinə yaza bilərsiniz. Azərbaycanın azadlıq sənaməsini öz qızıl qanları ilə yazan qürur mənbəyimiz şəhidlər. Ancaq Kanal 13-ün Cənub Bürosunun müxbiri Azər Kəzimzadənin çəkib bizə göndərdiyi görüntülər heç də qürur verici deyil. Bu günlərdə Kanal 13-ün Lirikdəki müxbiri Azər Kəzimzadə rayonun Çankəmran kəndindəki Şəhidlər Xiyabanından material göndərib. Azərbaycanın azadlığı uğrunda ölümü yaşamaq eşqindən qat-qat uca tutan oğullarımızın dəfn olunduqları xiyabanın bu vəziyyətdə olması sadəcə təəssüf doğurur. Dostlar, biz indi Çankəmran kəndində Şəhidlər Xiyabanındayıq və gördüyünüz bu mənzərəyə siz də şahid olun. Şəhidlər xiyabanı dağınıq vəziyyətdədir. 93-cü ildə Qarabağ müharibəsində şəhid olan oğullarımızdır. Və şəhidlərə qoyulan hörmətin bariz nümunəsi. Baxın, dağılıb demək olar ki, portret belə desək düşüb, sınıb, qəbristanlıq özü də Şəhidlər Xiyabanı özü də pis vəziyyətdədir. Və heç bir qurum, adiyyatı qurumlar, heç bir qurum tədbir görmür. Hamısının bir cavabı var. Bizim imkanımız yoxdur. Yəni, Azərbaycanda şəhidimizə qoyulan bariz hörmətin bir nümunəsidir. Hamısı da deyir ki, bizim imkanımız yoxdur. Yəni, şəhidlər xiyabını düzəltməyə, belə deyək də, milyonlarla pul xərcləyib villalar tikdirən, öz obyektləri ilə seçilən məmurlar, istirahat mərkəzləri, izad, məmurlara xas olan bir xasiyyətdir, amma şəhidlərə gəldikdə isə bunların pulları yox, pulları qutarıb. Hamısı da bir cavab verir, yəni, ölkəmizin müstəqilliyi üçün, ərazi bitölürsün, canından keçən oğullarımıza qoyulan hörmətdir. Bariz hörmətdir, siz özünüzlə tanış olun bu vəziyyətdir. Əlilikdə heç bir qurum, adiyyatı qurumlar reaksiya verir. Hamısının bir cavabı var. Bizim imkan dairəmizdə deyil. Yəni, şəhidlər xiyabanı düzəltmək, şəhidlər bizim azadlıq simvolumuzdur, bizim müstəqillik, bizim qurumumuzdur şəhidlər. Və şəhidlərimizə qoyulan hörmətlər, bax, budur. Siz önünüzdə tanış olun. Çankəmran özü böyük bir kənddir. Qarabağ uğrunda bir çox oğulları şəhid olub. Fransada mühacir həyatı yaşayan Meydenin Azərbaycan Facebook səhifəsinin blogeri, ictimai fəal Məhəmməd Mirzəlinin valideynləri növbəti dəfə polis bölməsinə aparılıb və onlara Mirzəlini övladlıqdan rədd etmələrini deyiblər. Xatırladaq ki, Mirzəlinin valideynlərinin polis bölməsinə çağırılmasına səbəb ermənilərin Azərbaycana gəlməsinə öz Facebook səhifəsində etiraz etməsi olub. Noyabrın 11-də ictimai fəal Məhəmməd Mirzəlinin valideynləri yenidən Göyçay rayon polis bölməsinə aparılıblar. Məhəmməd deyir ki, polis bölməsində onun valideynlərinə bildiriblər ki, oğlunuza deyin ağıllı olsun və hökumət əleyhinə yazmaqdan əl çəksin və sonra həm atasını, həm də anasını ayrıca təhdid ediblər. Mən dedim ki, polis rəisinin sözü varsa, zəng edib özümə desin. Onlar tələb edirlər ki, atamla anam məni övladlıqdan çıxartsın. Mən də valideynlərimə deyirəm ki, istəyirlərsə məni övladlıqdan çıxartmaq, o zaman çıxartsınlar. Mən bu mübarizədən dönməyəcəm. Deməsəl, sən mərcək gəldi və bildirdilər ki, atamla anamı polis bölməsinə aparıblar. Və polis bölməsinə aparmamışdan qabaqda bacım oğlu Mirzəli Xəzər 15 yaşı var. Onun yolda polislər tutublar. Və bildiriblər ki, gedək polis bölməsinə, 15 yaş uşağı polis bölməsinə aparmaq istəyirlər. Uşaq imtina edib və onda imtina edən vaxt sual veriblər ki, bəs
nənənlə baban hardadır? Deyib babam işdədir, nənəm də evdədir. Belə həmən vaxtı polislər, bir qrup polis işçisi bizim evimizə, bir qrup polis işçisi atamın iş yerinə gedib. Atamı iş yerinə götürüb aparıblar polis bölməsinə, anamı isə evdən götürüb aparıblar polis bölməsinə. Polis bölməsində atamla anamı cinayətkar bir qrupun başçısı kimi ayrı-ayrı otaqlarda dindiriblər. Atama ayrı suallar verilib, anama ayrı suallar verilib, atama ayrı səmtdə təzyiqlər olub, anama isə ayrı səmtdə təzyiqlər olunub. Və gülünc bir ittiham səsləndiriblər orada. Bəlkə də bu hakimiyyətin elə öz mahiyyəti üçün olan bir ittihamdır. Orada bildiriblər ki, Ermənistandan gələn insanlar var, konferans keçirdilər başda. Bəs Məhəmməd onların arxasınca sözlər yazır, onların haqqında fikir bildirir, digər sözlərdən istifadə olunur. Və bildiriblər ki, qısa konkret, artıq yəni yetib də, yəni ki, Məhəmməd müncə deyirlər, hakimiyyəti sərt şəkildə tənqid edir və erməniləri beynəsində tənqid edir, ermənilər Azərbaycana gəlməsini tənqid edir və sizi təhlükə gözləyir. Yenə də əvvəl kimi, artıq atam Göyçay polis bölməsinin yolunu ağardıb gelib gəlməkdən. Çünki hər ay ən azından 2 dəfə polis bölməsinə aparılıb, təhdid olunur, buraxırlar. Amma indi yeni variant əl atıblar. İndi isə anamı da aparırlar polis bölməsinə və yenə bir yaxın qeyd etdiyim kimi cinayətkar bir dəstənin üzvləri kimi və yaxud da başçıları kimi ayrı-ayrı otaqlarda onları dindirirlər. Təhdidlər yenə davam edir. Anama ayrı cür təhdid olunub, atama ayrı cür təhdid olunub və bildiriblər ki, atama qardaşlarım var, qardaşın oğlanları var, onları biz şərik tutarıq. Bəs Məhəmmədə zəng edin, ağıllı olsun, heç bir yazı yazmasın və bizim qulumuz olsun bir sözlə. Anama isə başqa cür deyib ki, yəni sizin burada qohumlarınız var, filan kəs. Onları şərik tutarıq, narkotik çıxardaraq ciblərindən. Evinizə gəlib narkotik atıb sizin özünüzü şərləyərik. Yəni biz sizə xəbərdarlıq edirik, sadəcə olaraq oğuza çatdırın. Mən atama zəng elədim bu şeydən sonra. Atam götürür mənim telefonu. Mən zəng elədim Göyçəm polis bölməsinin qaynar xəttinə. Və orada öz fikrimi bildirdim və soruşdum orada. Onlar mənə demədilər ki, atamla ananı gətirməyiblər bura. Dedilər ki, özləri bildirdilər ki, mənəm zəng eləyən. Mən adım familiyam dedim. Başladılar məndən söhbətlər eləməyə, yenidən polis bölməsinin danışan insan, orada cavab verən insan və mən orada öz nömrəmi qeyd etdim və dedim ki, polis rəisinin sözü varsa mənim öz nömrəmə zəng eləsin və mənim özümlə əlaqə saxlansın. Atamın qoca yaşda polis bölməsinin gətirilməsinin nə mənası var ki? Zatən mən bu siyasi prosesə başlamışamsa, atamın həbs olunmasıdır, qohumların həbs olunmasıdır, kimin həbs olunmasıdır mənim üçün heç bir əhəmiyyət kəsb etməyəcək. Mən bunu açıq bəyan etmək istəyirəm ki, kimin səhəbs olunması mənim üçün heç bir əhəmiyyət kəsb etməyəcək. Yenidən elə mən mübariz Məhəmməd olaraq da qalacağam. Və tələb olunur ki, övladlıqdan çıxarılsın. Mən də bir etirazım yoxdur. Çıxardırlar, çıxarsınlar. Atam da məndən imtina edir, çıxardırsa çıxarsın. Anam da mənim övladlıqdan çıxarırsa çıxarsın. Və bir neçə ay bundan qabaqda zaten atamla anam övladlıqdan çıxarma haqqında məlumat vermişdi. İndi bunlar mı rəsmiləşdirmək istəyirlər, rəsmiləşdirsinlər, neynirlər eləsinlər. Lazımdır, necə deyərlər, atam zəng eləmək istəmir, mənə danışmaq istəmir, danışmasın, anam danışmaq istəmir, danışmasın. Yəni onların hər kəsin özünün şəxsi fikri var, hər kəsin də fikrinə hörmətlə yanaşıram. Bir şey də qeyd etmək lazımdır ki, yəni atamla anam məndən zaten imtina edirlər. Qohumlarım məndən imtina edirlər. Nəslimizdə, kökümüzdə kim varsa, hamısı məndən imtina edir. Yəni, Məhəmməd Mirzə adda onların heç kəsi yoxdur artıq, necə deyərlər. Mən də artıq qərara gəlmişəm ki, Mirzəli Məhəmməd Azərbaycan Respublikasının vətəndaşı olaraq o ölkənin vətəndaşlığından imtina edirəm və bu haqda artıq işləmə başlamışam. Anket götürmüşəm, o anketi dolduram ərzi üzərindən. Göndərəcəm birbaşa Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə. Və orada da bildirmişəm imtina üçün. Nə üçün imtina edirəm ölkə vətəndaşlığından? Mən belə düşünürəm ki, Zimbabvin vətəndaşı olmaq, Azərbaycan vətəndaşı olmaqdan daha üstündür. Fiziki və
veya əqli qüsurlu övlad böyütmək olduqca çətindir. Ancaq bu qəbildən olan ailələrin həmişə bir təsəllisi olub ki, dövlət onlara qayğı göstərib, təhsil almasında kömək edib. Lakin Təhsil Nazirliyi qarşısında etiraz aksiyası keçirən 25 nəfər müəllim iddia edir ki, artıq dövlət tərəfindən onlara vəsait ayrılmır və nəticədə müəllimlər də işsiz qalıb. Bugün Sumqayıt şəhərindən olan 25 nəfər müəllim Təhsil Nazirliyi qarşısında etiraz aksiyası keçiriblər. Onlar Kanal 13-ün xüsusi müxbiri Temur Kərimova bildiriblər ki, 9 il Sumqayıt şəhərində fiziki imkanları məhdud olan uşaqlara dərs keçiblər. Sentyabr ayında isə onlarla müqavilə imzalanmayıb, səbəbi isə büdcədə vəsaitin olmamasıdır. Cənab Prezidentimiz 2005-ci il sentyabrın mayın 11-də təsdiq edib inklüziv layihəni. İnklüziv layihə əqli və fiziki cəhətdən qüsurlu olan uşaqların sağlam uşaqlarla inteqrasiyası təhsil almasıdır. Biz də 2005-ci ildən layihəyə cəlb olunmuşuq. 2016-cı ilin mayından bizə bildirdilər ki, siz sentyabr ayından işləmirsiniz. 2009-cu ildə layihə başa çatmışdı. Əgər layihə 2009-da başa çatmışsa, qanunsuzluqla götürülmüşsə, 11 ildə 11 dəfə yoxlama olubdu məktəblərdən. Necə bunu görməyiblər? Ya siz neçə ildə işləyirdiniz? Mən artıq 9-cu ildə orada işləyirəm. İndi bəs neçə aydır xəbər veriblər ki, bura? 7 aydır. 7 aydır ki, layihə dayanır. Bəli. Neçə müddət sizin müraciət edirsiniz? 7 aydır müraciət edirik, amma heç bir nəticəsi olmuyor. Maaşı almışıq sentyabr ayına qədər. Artıq ondan sonra almamışıq. Biz alternativ yerləşdirmirik. Biz qalmışıq havada. Xanımlarla söhbət eləyəcəyik, burada xanımlarla və müvafiq şöbələrin iş rəhbərlərini danışacaq. Araşdırma aparmandan sonra onlara cavab verəcək. Təşəkkür edirəm. Sağ olun. Bir qrup sahibkar Prezident Administrasiyası qarşısında etiraz aksiyası keçirərkən onlarla ictimai televiziya əməkdaşları arasında insident baş verib. Belə ki, sahibkarlar problemlərini ictimai televiziyaya danışmaq istədiklərini bildirəndə biz verə bilmərik cavabını alıblar. Hadisə yerində olan Kanal 13-ün xüsusi müxbiri Temur Kərimov baş verənləri kameranın yaddaşına köçürüb. Video görüntünü təqdim etməzdən əvvəl bildirək ki, bloger Mehman Hüseynov materialı olduğu kimi öz adından yayıb və digər sosial şəbəkə istifadəçiləri də ona istinad ediblər. Biz Kanal 13 olaraq istinad etməyi, mənbəni göstərməyi mədəniyyət hesab edirik. Bugünlərdə bir qrup sahibkar Prezident Administrasiyası qarşısında etiraz aksiyası keçirərkən onlarla ictimai televiziya əməkdaşları arasında insident baş verib. Belə ki, sahibkarlar problemləri ictimai televiziyaya danışmaq istədiklərini desələr də, jurnalist onların problemini çəkib işıqlandıra bilməyəcəyini deyib. Qaşma bizə dərdimiz deyək. Bizə dərdimiz deyək. Gözəlliyi çək. Qaşma. Qaşma bu zaman çək. ATV deyək o. Hala gəlsin, sizə hala. Də bizi yaxşı şeylər çəkin, mən verim. Sərf eləmir sizə, məmursuz da, hamız qaharət qaçıb bir tərəfə qaçıb gedirlər. Bu millət hala baxdır, nə qaçılmır.
Biz Sumqayıtdan çıxmışıq, sən bizi də çəkdin, nə televizyon yəni. Xeyr ola çəkirdin o boyutu mənim, bizi də çəkirdin, nə dərdiniz deyirdin. Lazım olsa, sənə çəkirdin. Allah haqqı lazımdır. Lazım, nə qədər haqqını bizi dərəm edin, kəmilət haqqını zərə vermişim. Millət haqqını çəkəm, sən qardaş. Qanaq xəbərsən. Bizim verdiyimiz pulla mağlar, bizə haqqımız dərə bilir, nə qardaş, məhzdir. İstimai yaxşıdır ki, yemə pişirsin, ancaq qanaq. Sakin, bizim pulumuzu verin. Avadanlıq çək verəndə. Həylə biri sənsən. İnformasiya əldə edilməsi qanunu var. Nəsən? Mətbat azad. Qorxusun sənədə yalana az öz televizyon qonusuna, xəbərlər qonusuna. Qorxusun sizə baxdı. Qorxusun sizə qədər. Qorxusun sizə qədər. Millətinə nəyəl səhəmiş kimi var. Niyə qaçırsın? Dama haqqını tələb eləməyə çıxıb, ey bura. Biz belə növbələ çəkimizdən gəlməyik. Başqa var, gəlməyiz ona çıxanda deyirsiniz, millət haqqı. Nəyət haqqıdır? Siz biz də işləmişik də. Biz də verir, biz verginlə, sənətlə, subutla vermişik. Sənətlə, subutlə, nə zaman düşünün? Haqqımızla verginlə vermişik. Verginin bir saat gecikdən kim gəlir tuturlar, qandarlayırlar, aparırlar. Bir də bağışla sən, bir də bağışla. Ay, bax, nəsiniz? Allahımız olmasın, ay, qardaş ağa. Sən qorxursan, ha? Maaşını kamerayla geçsin. Çünkü işimi yekunlaştırmışam ben. Onda çək də bizi. Mən desələr, mən gəlib gəlib çəkərəm. Qardaş, biz sizə səhət deyirəm. Bax bu boyda millət sən mənim qardaşım kimi. Mənim sənin ürəyimi yandırır. Bu boyda millət sən bu boyda deyir ki, çək də bizi, niyə çək? Ürəyin yandırır. Çək də qardaş. Sən yalanda pulsuz bulvar salmışam. Pulsuz materialı pul yox. Fərarı pul yox. Sizdən pul yox. Bax bu sənə görə gözə baxın. Dedesin bana geldin çektin gör. Bu problem yok. Ben milyon kazandım. Siz çömeli olsaydı siz bize çömeli erdi. Sekerdiniz görürdünüz televizyon. Derdiniz zaman bir Azerbaycan vatandaşı kurumda alabilmiş. Bir kilo otak metbah ne bileyim yemek zat pişirenlere çektin gedin. Size bu işler yaramaz. Başım. İstimai. Bax belə əziz tamaşaçılar, əgər siz də səsinizin eşidilməsini istəyirsinizsə, bizə yazın və ya öz videolarınızı bizə göndərin. Sonda onu qeyd edək ki, göndərilən videolara görə Kanal 13 heç bir məsuliyyət daşımır və hər zaman qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq. Sağ olun.